В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika üzrə Rospotrebnazor İdarəsinin Dağıstan ərazisində koronavirusun yayılması ilə bağlı verdiyi məlumata əsasən 83.668 koronavirus xəstəliyinə yoluxan qeyd alınıb. Son sutka ərzində artım 638 nəfər təşkil edib. Onlardan 191 nəfəri xəstəxanaya yerləşdirilib. Respublika Səhiyyə Nazirliyinin əsasları üzrə ümumilikdə müayinə dövründə koronavirus infeksiyası ilə bağlı vəziyyət belədir. 71.427 nəfər sağalıb, 3.415 nəfər koronavirusa yoluxan vəfat edib. Son sutka bu siyahıya 7 nəfər əlavə olunub. Xatırladırıq ki, Dağıstanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə Respublika vətəndaşlarına 1,5 metr sosial məsafəyə, gigiyena qaydalarına riayət etmək tövsiyə olunur. İctimai nəqliyyatda və əhalinin daha sıx yerləşdiyi ərazilərdə maska rejimi mütləqdir. Epidemiyanın qarşısını almaq üçün yeganə vasitə isə peyvənddir. Əhalinin kütləvi aşılanması davam edir. Bu günə Respublikada 1.130.543 nəfər peyvənd olunub. Eləcə də infeksiyanın yayılmasının qarşısını almaq məqsədi ilə yaşı 60-dan yuxarı olan aşılanmamış vətəndaşların özünü təcrid rejimi davam edir. Respublika başçısı və hökuməti aparatının rəhbəri Aleksey Həsənovun sədrliyi ilə keçirilən iclasda problemli məsələlər və vətəndaşların regionu idarə mərkəzinə müraciətləri müzakirə olunub. İlin əvvəlindən mərkəzə 4000-dən çox müraciət daxil olub. Dağıstanlıları narahat edən əsas problemlər evlərində işıq, su və istilik olmamasıdır. Koronavirusdan əziyyət çəkən vətəndaşların 80% pulsuz dərman ala bilmir. Bu statistik məlumatlar regionu idarə mərkəzindən verilir. Koronavirusa yoluxduğu təsdiqlənməzsə, dərman verilmir. Dağıstanlılar PCR testlərinin nəticələrini çox gözləməli olduğunu qeyd edirlər. Dağıstan Respublikasının Səhiyyə Naziri vəzifəsini icra edən Tatyana Belyayeva belə deyir. Экстренно вышло распоряжение о выделении средств на приобретение противовирусных лекарственных препаратов для лечения больных пациентов с новой коронавирусной инфекцией, на которые были закуплены в течение недели 5000 упаковок лекарственных препаратов и распределены во все медицинские учреждения республики. Su, qaz təchizatı, evlərə işıq və istilik enerjisinin verilməsi ilə bağlı çoxlu şikayətlər vardır. Aleksey Həsənov iclas iştirakçılarına müraciət edərək dedi. Наша задача состоит в том, чтобы каналы связи с населением были эффективно организованы и налажены, поскольку люди ждут от нас конкретных результатов. Любой нерешенный инцидент – это недоработка министерств, ведомств, муниципалитетов. Vətəndaşları şəhərlərin küçələrində sahibsiz itlərin olması regionun ekologiyası da narahat edir. Dərbənd sakinləri kanalizasiya sularının dənizə axıdılmasından şikayətlənir. Təhsil sahəsində də problemlər var. Sunta rayonunun sakinləri məktəblərin kəskin çatışmazlığından şikayətlənirlər. Bu problemlə Təhsil Nazirliyi də məşğul olur. Regionun idarə mərkəzinin rəhbəri Sultan Abduralimovu dinləyirik. Sveri образования региональный штаб ОНР в Дагестане поднял проблему школы села Каштаба Бойковского района, расположенного на землях огромного животноводства Тузанского района республики. Несмотря на то, что школа была открыта еще в 2018 году, ученики продолжают ходить в старую школу. Это связано с тем, что здание новой школы так и не было оборудовано до конца. İclasda büdcə sahə işçilərinə əmək haqlarının və sosial ödənişlərin gecikdirilməsi, yol tikintisi, Ucqar dağ rayonlarının qazlaşdırılması problemləri də müzakirə olunub. Aleksey Həsənov bələdiyyə və nazirlik rəhbərlərinə əhalinin şikayətlərinə operativ reaksiya verilməsi və qısa müddətdə problemlərin həll edilməsi barədə tapşırıqlar verib. Respublika hökumətinin sədri vəzifəsini icra edən Abdulmüslim Abdulmüslimovun Əfqanistan hadisələrinin veteranları ilə görüşündə qeyd olunub ki, Dağıstanda Əfqanistan hadisələri veteranlarının məzil problemini tez bir zamanda həll etmək məqsədi ilə 2022-ci il üzrə Respublika büdcəsindən döyüş veteranlarının, o cümlədən Əfqanistan hadisələri veteranlarının yaşayış şəraitinin yaxşılaşdırılmasına təxminən 420 milyon rubl nəzərdə tutulub. Bu, Əfqanistan hadisələrinin 240
49 iştirakçısının yaşayış şəraitini yaxşılaşdıracaq. Bugünə Respublikada 2005-ci il yanvarın 1-nə dək qeydiyyat alınmış 450-yə yaxın Əfqanistan veteranı mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olanlar siyasındadır. Respublikanın baş nazirinin birinci müavini vəzifəsini icra edən Batır Əməyevin sədrliyi ilə video konferans vasitəsilə keçirilən hökumət iclasında Dağıstanda müxtəlif müəssisə və təşkilatların bazasında fəaliyyət göstərəcək islah sahə və mərkəzləri şəbəkəsinin yaradılması məsələsi müzakirə edilib. Rusiya Federasiyası Prezidentinin sərəncamına uyğun olaraq ölkə subyektlərinin yüksək vəzifəli şəxslərinə cari ildə hər bir regionda yerli təşkilat və müəssisə mülkiyyəti bazasında İslah mərkəzlərində ən azı 400 yerin təşkilini təmin etmək tövsiyə olunur. Batır Əməyevin sözlərinə görə Respublikada sənaye müəssisələrinin və bələdiyələrin eləcə də regional mülkiyyətin istisalat bazasında islah mərkəzlərinin yaradılması imkanları barədə məlumatlandırma istiqamətində işlər aparılıb. Bugünə maşın qayırma, tikinti və şüşə sənayesi müəssisələri məcburi əməyə məhkum edilmiş şəxslərin işlə təmin olunmasında maraqlı olduqlarını bildiriblər. İdman həyat normasıdır. Federal layihəsinin demografiya milli layihəsinin icrası çərçivəsində Dağıstanda 2 idman qurğusu tikilir. Bu Dərbənd şəhərində bu il istifadəyə veriləcək idman istirahət kompleksidir. Onun tikintisinə təxminən 199 milyon rubl ayrılıb. Xasayurd rayonunun Endiri kəndində idman kompleksinin açılışı 2023-cü ilə planlaşdırılır. Bu obyektin tikintisinə 288 milyon rubldan çox vəsait ayrılıb. Vladimir Putinin tapşırığı ilə ölkədə idman sektorunun inkişafı proqramı hazırlanıb. 2022-ci ildə hökumət Rusiyada 145 idman obyekti açmağı planlaşdırır. İdman üçün yeni imkan və şərait yaradılması dövlətin prioritet işidir. Dağıstanın 400 min hektara yaxın suvarılan torpaq sahəsi var ki, bu da Rusiya Federasiyasında 10%, Şimali Qafqaz Federal Dairəsində suvarılan torpaqların 37%-ni təşkil edir. Respublikada istehsal olunan bütün məhsulun 70%-dən çoxu suvarılan torpaqlarda əldə edilir. 2021-ci ildə 5 suvarma kanalında rekonstruksiya işləri aparılıb. Barazdinovskaya Prorva, Talovka, Starı Terik, Kuşbar və Samur Dərbənd kanalı. Bu, 20 min hektar kənd təsərrüfatı torpaqlarının kənd təsərrüfatı dövriyyəsindən çıxarılmasının qarşısını almağa imkan verdi. Bu il Kargali su qovşağı və Delta kanalı ərazisində işlər davam etdirilir. Bir sıra təsərrüfatlarda suvarma mövsümü mart ayından başlayacaq. Fevralın 18-də Elmi Kitabxanada Dağıstan Dövlət Universitetinin qaynama nöqtəsi Fazu Əliyevanın 90 illik yubileyinə həsr olunmuş Universitetlər arası tələbə elmi praktiki konferansı keçirəcək. Cari ildə Dağıstan Respublikasının xalq şairəsi Fazu Əliyevanın anadan olmasının 90 illiyi qeyd olunur. İstedadlı insan Dağıstan və Rus ədəbiyyatının inkişafında böyük xidmətləri olan, əsərləri dünyanın 68 dilinə tərcümə edilmiş şəxsiyyət, 2 şərəf nişanı, xalqlar dostluğu və 1-ci və 2-ci dərəcəli vətən qarşısında xidmətlərə görə Müqəddəs Andrey Apostol Pervazvanlı ordenlərinin və bir çox başqa mükafatların kavaleri. Tədbir Dağıstan Respublikası Milli Siyasət və Dini İşlər Nazirliyinin dəstəyi ilə Dağıstan Dövlət Universitetinin Ana Dillərinin Öyrənilməsi Mərkəzi Filologiya Fakültəsinin Tələbə Elmi Cəmiyyəti ilə birlikdə təşkil edilir. Müəllif Kino Studiyası Kino Şirkətinin çəkiliş qrupu Dağıstan haqqında Dillər Dağı sənədli filmi üçün Narınqalada son kadrları çəkib. Filmin müəllifi Radion İsmailov qeyd edib ki, filmin əsas məqsədi Dağıstan xalqlarının mənəvi əxlaqi dəyərlərini qorumaq, təkcə Rusiyada deyil, həm də onun hüdudlarından kənarda Dağıstanın müsbət imicini formalaşdırmaqdır. Filmin qəhrəmanları bütün xalqların, millətlərin nümayəndələridir və onların hər biri öz dilində danışır. Qəhrəmanları ortaq bir mövzu birləşdirir. Ailə, vətən, sevgi, dostluq, xoşbəxtlik, arzu, keçmiş, gələcək və hazırki dövr. Çəkilişlər Respublikanın yüksək dağ kəndlərində aparılıb, filmin dünyanın bir çox nüfuzlu kino festivallarında nümayişi planlaşdırılır.
Bugün Pekində qış olimpiya oyunları çərçivəsində 5 idman növü üzrə 8 medal dəsti oynanılır. Ümumilikdə Rusiya yığması bugünə müxtəlif dərəcəli 20 medal qazanıb və Norveqiyanın ardınca ikinci yerdədir. Qızıl medalların sayına görə 4 medalla turnir cədvəlində 9-cu yerdədir. Siz xəbərlər buraxılışını dinlədiniz.